Sumqayıtda qış mövsümünə hazırlıqla əlaqədar şəhər icra hakimiyyəti başçısının yanında şuranın iclası keçirildi. Şura iclasında icra hakimiyyəti başçısı Zakir Fərəcov, Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyi, kommunal xidmətlərinin rəhbərləri və idarə müəssisə rəhbərləri iştirak etdilər. Şura iclasını açıq elan edən Zakir Fərəcov, ölkəmizin iqtisadi inkişafından, əhaliyə göstərilən sosial xidmətlərin səviyyəsinin yüksəldilməsindən bəhs etdi. Şəhər rəhbəri gündəlikdə duran məsələlər qış mövsümünə hazırlığın nəticələri ilə əlaqədar Sumqayıt şəhərində görülən işlər və görülməsi nəzərdə tutulan işlər haqqında məlumat verdi. Daha sonra qış mövsümünə hazırlıqla əlaqədar görülmüş işlərin vəziyyəti ilə bağlı Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin rəis əvəzi Gündüz Əliyev məruzə ilə çıxış etdi. Qeyd olundu ki, Sumqayıt şəhərində küçə və prospektlərdəki yol abadlaşdırılaraq sakinlərin istifadəsinə verilib. Eləcə də məhəllə və mikrorayonların yolları asfaltlanıb. Vurğulandı ki, çox mənzilli yaşayış binalarının fasadları təmir olunub. Buna bariz nümunə olaraq 10-11-ci mikrorayon, 1-ci və 18-ci məhəllə həmçinin birləşmiş məhəllələri göstərmək olar. Bundan başqa binaların girişlərinə dəmir qapılar quraşdırılıb və pilləkən qəfəslər təmir olunub. 100-dən çox binanın dam örtüyü vurulub. Bu işlər şəhərin 9-10 11, 12, 13-cü mikrorayon ərazisində aparılıb. Qeyd olundu ki, 105 lift yenisi ilə əvəzlənib. Mütəmadi olaraq kanalizasiya sistemləri təmir olunur. Zirzəmilər çirkab və qrunt sularından təmizlənir. Görülən işlər çərçivəsində binaların girişlərində və zirzəmilərdə dezinfeksiya işləri aparılıb. Məhəllə və mikrorayonlarda 27 abad məhəllə yaradılıb. Diqqətə çatdırıldı ki, qış aylarında mənzil, inzibati binaların, təhsil, səhiyyə və mədəniyyət obyektlərinin qızdırılması bu sahədəki çətinliklərin aradan qaldırılması üçün müəyyən tədbirlər görülüb. Vurğulandı ki, qışa hazırlıq işləri yüksək səviyyədə görülüb və bunun üçün kifayət qədər işçi qüvvəsi, texnika, nəqliyyat vasitələri mövcuddur. Qum və duz ehtiyatı da tədarük edilib. Şaxtalı havada yolların qardan təmizlənərək nəzarətə götürülməsi üçün icra hakimiyyəti və digər qurumların nümayəndələri müxtəlif ərazilərə təhkim olunublar. Şəhər ərazisində avtomobil yollarının, prospekt və küçələrin qardan təmizlənməsi məqsədi ilə kifayət qədər texnika, maşın və mexanizm hazır vəziyyətə gətirilib. Gündüz Əliyev qışa hazırlıqla bağlı həyata keçirilən bütün tədbirlərin şəhər rəhbərliyinin gündəlik diqqət mərkəzində olduğunu vurğuladı. Daha sonra çıxış edən Azərişıq Aşıq Səhmdar Cəmiyyəti Şimal Regional Elektrik Təchizatı Satış İdarəsinin paylayıcı şəbəkə sahəsinin baş mühəndisi Arzuman İsmayılov, Qaz İdarəsinin rəisi Namiq Tarverdiyev, Sumqayıt Su Kanal İdarəsinin rəisi Darvin Hüseynov, Sumqayıt Şəhər İstilik İdarəsinin rəisi Avtandil Nuriyev, Təhsil şöbəsinin müdür əvəzi Ramin Abbasov, Səhiyyə şöbəsinin müdürü Nərman Baxşəliyev və Sumqayıt Regional Mədəniyyət İdarəsinin rəisi Mehman Şükürov fəaliyyət göstərdikləri sahələr barədə payız-qış mövsümünə hazırlıqla bağlı məlumat verdilər. Digər çıxış edənlər də üzləşdikləri problemləri səsləndirdilər. Şəhər rəhbəri Zakir Fərəcov çıxışında bildirdi ki, payız-qış mövsümünə hazırlıqla əlaqədar mövcud transformator və yarımstansiyaların texniki baxışdan keçirilməsi təmin edilməli, istismara yararsız standartlara uyğun gəlməyən elektrik avadanlıqları və xətləri təzələnməlidir. Əhalinin davamlı və dayanıqlı təbii qazla təminatı üçün qaz təchizatı sistemində texniki baxışın qısa müddətdə həyata keçirilməsi, nasazlıqların vaxtında aşkar edilərək aradan qaldırılması vacibdir. İclasa yekun vuran Zakir Fərəcov qarşıda duran vəzifələrdən danışaraq bəzi nöqsanların aradan qaldırılması ilə bağlı tapşırıqlarını verdi. Eyni zamanda icra hakimiyyəti başçısı 2018-2019-cu illərin qış mövsümünə hazırlıqla əlaqədar görülmüş işlərin vəziyyəti ilə əlaqədar Sumqayıt şəhərində görülən işlər və görülməsi nəzərdə tutulan işləri xüsusi vurğulayaraq bildirdi ki, bu işlər yüksək səviyyədə həyata keçirilməli və sakinlərin qış fəslində rahatlığı təmin edilməlidir. Gülü Abbasova, Elvira İsmayılov, Dünya TV.